Şəmkir rayonunda orta məktəblərin əsaslı təmirinə start verilib. Uzun illər yararsız vəziyyətdə olan Əhməd Cavad adına 4 nömrəli tam orta məktəb əsaslı şəkildə təmir edilməkdədir. Vaxtı ilə yararsız vəziyyətdə olan elm ocağı artıq müasir görkəmdə istifadəyə veriləcək. Sifarişçi Təhsil Nazirliyidir. İşləri Gəncə Tikinti Bərpa Məhdud Məsuliyyətli Cəmiyyəti aparır. 2023-cü ilin dekabrından başlanan əsaslı təmir işlərində müəyyən mərhələ yekunlaşmaqdadır. Məktəbdə 624 şagird təhsil alacaq. Paralel olaraq 22 siniflik yeni korpus da inşa olunmaqdadır. Yeni korpusun bünövrəsinin qazıntısı gedir. Binanın, əsaslı təmirə gedən binanın daxili və xaricindən setka qatı ilə, armatur setka qatı ilə möhkəmləndirmə verilmişdir. Hətta koridorlarda, kolonlara da yüzdük, 7-nin 100-ə uqalıqla möhkəmləndirmə verilmişdir və daxili və möhkəmlənməndən sonra daxili və xarici suvaq qatları görülmüşdür. Hal-hazırda suvaq qatları da demək olar ki, bu may ayı üzrə tamamlanmaq üzrədir. Bugünkü gündə siniflərdə demək olar ki, əvvəlki vəziyyət çox azınacaqlı idi. Bugünkü gündə otaqlarda laboratoriya otaqları, gözəl bugünkü laboratoriyadır, ondan sonra kompüter otaqlarıdır, ondan sonra keçidin aşağı siniflər üçün sinif otaqlarıdır. Bunlar hamısı köhnə korpusda nəzərə alınmamışdır, deməli köhnə vaxtı. Hal-hazırda bunlar nəzərə alınıbdır. Bunlar da müasir tələblərə uyğun həmin işlər görülür. Əsaslı təmirdən sonrakı mərhələyə gəlincə məktəb bütün müasir standartlara cavab verəcək. Laboratoriyalar, müasir idman zalları, nəfis tərtibdə sinif otaqları, bir sözlə şagirdlərin rahat təhsil almaları, eləcə də pedaqoqların yüksək tədris keçmələri üçün ən xırda amillər belə nəzərə alınacaq. Təhsilə göstərdiyi diqqət və qayğıya görə cənab prezidentimizə təşəkkür edirik. Eyni zamanda digər aidiyyatı şəxslərə məktəbimiz, məktəb icması adından öz təşəkkürümüzü bildiririk. Yeni yüksək səviyyəli məktəbdə yüksək səviyyə göstəricilər həmişə olmuşdur. Biz də inanırıq, bizim də əsas üzərimizə düşən vəzifəmiz yüksək səviyyəli dövlətimizə, vətənimizə layiq vətəndaşlar yetişdirməkdən ibarətdir. Əsaslı təmir işləri 2025-ci ildə yekunlaşacaq və məktəb istifadəyə veriləcək. Onu da bildirək ki, Əhməd Cavad adına 4 nömrəli tam orta məktəb 1965-ci ildə inşa olunub.